Azərbaycanlı şahmatçı Şəhriyar Məmmədyarov Niderlandın Wijkenzee şəhərində davam edən Tata Steel Chess yarışında növbəti qələbəsini qazanıb. O 8-ci turda Hindistanlı Ramesh Babu Pragnanhanta ilə mübarizədən qalib ayrılıb. Ağ fiqurlarla oynayan Şəhriyar 46-cı gedişdə Ramesh Babudan üstün olub. 8 turdan sonra yoluna məğlubiyyətsiz davam edən 37 yaşlı qrasmeisterimiz xal ehtiyatını 5 xal yarıma yüksəldib. Məmmədyarov bu nəticə ilə Norveçli dünya çempionu Magnus Carlsen ilə birinci, ikinci pillələri bölüşdürür. Həm yerlimiz nüfuzlu Tata Steel Chess yarışının 9-cu mərhələsində məhz Carlsen ilə qarşılaşacaq. Bu görüşün təşkili yanvarın 25-də planlaşdırılıb. Qeyd edək ki, Super Turnerin 3-cü pilləsində Niderlandlı Anish Giri, 4-cü yerdə isə Hindistanlı Vidit Santosh Gujarda qərarlaşıb. İlk beşliyi 4 xal yarımla Macaristanlı Richard Rapport qapıyır.